Rusiya yükdaşıyıcıları son vaxtlar Qazaxıstanla sərhəddə qarşılaşdıqları çətinliklərdən şikayət edirlər. Problem paralel ithal üçün məhsulların çatdırılması zamanı yaşanır. Bu barədə Quruz Avtotrans Asosiasiyasının rəhbəri Vladimir Matyagin məlumat verib. Onun sözlərinə görə təchizatçılar üçün sərhəd bağlanıb. Onlar çətinliklərin öhdəsindən gələ bilməyərək Çin, İran, Gürcüstan, Azərbaycan və Ermənistan ərazisindən marşrut seçmək məcburiyyətində qalıblar.